Salam aleykum əziz kanal izləyiciləri, bugün Yasamal rayonunda satışa çıxmış çox gözəl bir mənzillə sizə tanış edəcəm. Mənzilimiz Bəyaz Marketin arxasında Yasamal Molun və Ləziz Halusun düz yaxınlığında yerləşir. Çox gözəl, ideal bir mənzildir. Sizə mənzili təqdim edir. Mənzilə keçməzdən öncə zəhmət olmasa kanalımıza abunə olmağa, bizi izləməyi unutmayın. Satışa çıxan evlərimizdən xəbərdar olmaq üçün bildiriş açıb kanalımıza abunə olmağı unutmayın. Gördüyünüz kimi bura mənzilin giriş hissəsidir. Mənzildə bəzi işıqlar yanmır, buna görə mənzil biraz qaranlıq düşə bilər. Zəhmət olmasa ona görə bizi üzrlü sayın. Mənzildə hal-hazırda yaşayış yoxdur, amma yaşayış olub. Mənzil əşyalı satılır, 110 kvadrat metrdir. Sol tərəfdə bizi sanitar qovşaq qarşılayır, gördüyünüz kimi. Bütün aksesuarlar qaydasında səliqəli, gördüyünüz kimi. Mənzilimiz 3 otaqdır. Sənədlər qaydasındadır. Burada isə bizi hamam qarşılayır. Gördüyünüz kimi bütün aksesuarları var. Tam təmirli. Sizə mənzilimizin hamamını təqdim edirəm. Gördüyünüz kimi. Çox gözəl evdir. Geniş evdir. 110 kvadrat metrdir. 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Sizə ilk öncə mətbəximizi təqdim etmək istəyirəm. Gördüyünüz kimi çox gözəl bir mətbəx mebeli də var. Bu mətbəximizdən, yəni mətbəximizdən eyvana çıxışımız da var. Çox gözəl mənzərəsi var mənzilimizin. Sizə onu göstərim. Gördüyünüz kimi bütün yasamalın mərkəzi eyvanımızdan görsənir. Gördüyünüz kimi bu hissədə yasamal moldu, bəyaz marketdir və s. tam mərkəzdir, ana yolun düz qırağındadır. Super bir mənzərəsi var və mərkəz hissədə yerləşir. Keçək digər otaqlarımıza. Gördüyünüz kimi bir daha qeyd edirəm. Bura mətbəximizdir. Gördüyünüz bütün əşyalar, nə görürsünüzsə, hər şey evin üzərində veriləcək. Çox geniş, möhtəşəm bir mənzildir. Bir daha sizə mətbəx təqdim etmək istəyirəm, gördüyünüz kimi. Keçək digər otaqlarımıza. Bura mənzilimizin çox geniş, səliqəli, möhtəşəm bir zalıdır. Çox genişdir və gördüyünüz bütün əşyalar veriləcək mənzilin üzərində. Buradan da pəncərəmiz var, tam mərkəzə baxan. Sizə qonaq otağını bir daha təqdim edirəm. Bir daha qeyd edirəm, mənzilimiz 12 mərtəbəli bina 10-cu mərtəbəsində yerləşir, 3 otaqdır. 110 kvadrat metrdir. Buradan ikinci otağımıza daxil oluruq. Sizə yataq otağın ikinci otağı təqdim edirəm. Gördüyünüz kimi. Nə əşya görürsünüzsə evin üzərində veriləcək. Bu otağımızın həm pəncərəsi, həm də eyvanı mövcuddur. Sizə eyvanı göstərim. Gördüyünüz kimi. Hər bir şey qaydasında. Burada çox geniş bir eyvandır, gördüyünüz kimi. Tam yasamalın mərkəzində yerləşir mənzilimiz. Super mənzildir. Keçək digər otaqlarımıza. Zalı da görürsünüz, çox genişdir. Bura üçüncü otağımızdır, gördüyünüz kimi. Hər bir şey qaydasındadır. Səliqəlidir, möhtəşəm təmir olunur. Bu otağımızın da pəncərəsi var. Hər bir otağımızın pəncərəsi var. Gördüyünüz kimi, bütün otaqların pəncərəsi mövcuddur. İşıqlı evdir, fərah evdir. 2 dənə eyvanı var, 3 otaqdır. Sənədləri qaydasındadır, 110 kvadrat metrdir. Və Samalın tam mərkəzində yerləşir. İlkin qiymətimizi qeyd etmək istəyirəm. Mənzilimizin ilkin qiyməti 128 min manatdır. Bütün əşyalarıyla birlikdə. Zəhmət olmasa ciddi şəxslər qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar.